Saylanda oğlu Öndər Heydər Əliyevin anadan olmasını 91-ci il dönümü ilə bağlı Heydər Əliyev və Azərbaycan gəncliyi mövzusunda tədbir keçirilib. Bildirilib ki, oğlu Öndər gəncləri cəmiyyətin ən böyük sərvəti hesab edib və gənclər siyasətinin formalaşdırılması məhz onun adı ilə bağlıdır. O da vurğulanıb ki, regionda gənclərin ərtərəfli inkişafı strateji hədəf seçilib. Belə ki, ötən il rayonda bir sıra obyektlər, o cümlədən Heydər Əliyev mərkəzinin istifadəyə verilməsi bunun bariz nümunəsidir. Qeyd olunub ki, mərkəzdə gənclərin intellektual inkişafı üçün hər cür şərait yaradılıb. Gənclər burada keçirilən açıq dərslərdə şagirdlərə Ulu Öndərin zəngin siyasi irsini hərtərəfli öyrədilir.